Naxçıvanda, Batabatda, Bitənək kəndində 2 mərtəbə virqulanmış satışa çıxarılmışdır. Dəyərli izləyicilər, 22 sotdadır, tam təmirli, tam əşyalı vəziyyətdədir. Özünüz bilirsiniz, Batabatda virqula çətin-çətin çıxış satışa. Qiymətini birazdan deyəcəyəm. İlk öncə gəlin evdən tanış olaq. Bizim salonudur. Aşağıda bir otaq, bir salon, mətbəx, hamam, tualetdir. Bütün əşyalar evdə qalacaq. Mərmərdir. Bir ölkəmimiz. Burası ikinci mərtəbədir. Düz çayın kənarındadır. Üç yataq tarzıdadır. Mənzərəsindən baxın. Qiymət əşyalı 400 mindir. Və də yuxarıdakı üçüncü mərtəbədir.